Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ermənistan ordusunun 2. korpusunun sabiq komandiri Başqərargahın Kəşfiyyat İdarəsinin sabiq rəisi General-Mayor Araik Arturyan həbs edilib. Oxu24.com xəbər verir ki, iddiama görə o 12 may 2021-ci ildə ordu korpusunun komandiri kimi səhlənkarlığa yol verib. Qeyd edək ki, daha sonra Araik Arturyan Baş Qərargahın Kəşfiyyat İdarəsinin rəisi təyin olunmuş bir neçə ay bu vəzifəni icra etmişdi.